Azərkim İstehsalat Birliği tərəfindən asayəmnatlı ailələr, tənha yaşayan ağlılar, böyük vətən müharibəsi iştirakçıları, Qarabağ əhliləri və başqa kateqoriyadan olan ümumilikdə 4000-dən çox ailəyə yardım sovqatı paylanıb. Gəlin, xoş gəlmişsiniz. Allah köməyiniz olsun. Bunu verənlərin canı sağ olsun. Allah kömək olsun. Bizi yada sağlıqlar. Sağ olun. Çox sağ olun. Əstəminatlı ailələrə dəstək aksiyaları Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda yeni növ koronavirusun geniş yayılmasının qarşısının alınması, eləcə də pandemiya dövründə vətəndaşların maddi ehtiyaclarının təmin olunmasına yönəlmiş tədbirlərdən biridir. Biz birlikdə güclüyü şüarı ilə həyata keçirilən və vətəndaş əmrəliyini genişləndirməyə məqsədə daşıyan bu kampaniyada SOKAR'ın müxtəlif idarə və müəssisələri yaxından iştirak edərək, paytaxtın bir çox rayon və qəsəbələrində müxtəlif yardım kampaniyalarına qoşularaq, ağlılara, asayəmnatlı ailələrə ərzaq yardımları ilə köməkliyi göstəriblər.